Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda Prospekt yolu çox yaxın bir ərazidə hazır binada 71 kvadratlıq 3 otağa düzəlmə belə bir mənzil göstərəcəm. Mənzilin təmiri yenidir. Sonuncu mərtəbə 4-ün 4-üdür. Mansarddır, amma tavanı düz mansarddır. Yəni əyri tavanı deyil. Bu yataq otağıdır. Yataq otağından eyvana çıxışı var. Döşəmə qranit və giriş hissəsində qranit. Altı isti döşəmədir. 71 kvadratlıq bir mənzil. Bir kvadratı 1100 manatdan nağd satılır. Bu da hamam otağıdır. Divar kağızları bahalı divar kağızlarıdır. Bir daha vurğulayıram. Sonuncu mərtəbədə 4-ün 4-cü mərtəbəsidir. 4 mərtəbəli binanın. Qiymət də ki 78 min manata deyilir. Real alıcıya endirim olacaq. Kombi xəttləri çəkilib. Demək, bir yataq buradadır, bir yataq otağı giriş hissəsindədir, ortada hamam otağıdır. Burada da bizdə mətbəxlə qonaq otağı studiya formasındadır. Və burada da açıq eyvanı var. Bu da mətbəx hissəsidir. 71 kvadratlıq 78 min manata təklif olunan bir mənzil. Masazırda Prospekt yola çox yaxın bir binadır. Ümumiyyətlə 100 metr arası var. İki balkonlu bir mənzildir. Çox yaxın bir vaxtda, çox az bir vaxtda, bir ay ərzində qazlar da veriləcək, kupçalar da veriləcək. Sonra da təşəkkür edirəm.